Allah'ın selamı olsun aziz peygambere ve onun pak ehlibeytine. Bismillahirrahmanirrahim. Ezve mehriban Rabbimizin adıyla. Aziz ve değerli tamaşaçılar, hoş gördük. Bu günleri bir mövzuda bismillah edirik. Allah'a sığınırık, Allah'tan kömək istəyirik və bütün bu proses boyunca Allah'a alvararaq diləyirik ki bizləri inşallah zəhn açıqlığı, bəsirətli olmaqı və tədbirli olmaqı nəsib eləs. Düz 21 il öncə mübarək Recab ayında əziz vətənimizdə İslami dünya görüşünün və əqaid bəslərinin tədrisini başladıq. Xatırlayıram o zaman Hələ ki bu kimi bəhslər, bu kimi nəzəri bəhslər, bu kimi əqli bəhslər bu toplum üçün yeni idi. Amma illər keçdi, şükürlər olsun, saysız hesabsız gözəl, nurani ədəbiyyat tərcümə olundu. Çoxlu sayda dəyərli İslam alimləri, dəyərli fəzilət sahibləri yetişdi və bu da həmin o 21 illik bir dövrün sadəcə olaraq bir fikslə olunması üçün sadəcə olaraq bu dövrdə olan təcrübələri siz əzizlərlə bölüşməni faydalı gördük və təşəkkür edirik ADTV-yə yaratdığı bu fürsət və imkanlar üçün. Bu gün əqayid mövzuları və mülimlikdə İslami dünya görüşü mövzuları xüsusi ilə əhəmiyyət kəsb edir. Biz elə bir dünyada yaşayırıq ki qeyri-müəyyənlik bu dünyanın əsas xarakterlərindən əsas göstəricilərindən biridir. Elmi terminologiyada buna VUCA world deyirlər. Yəni qeyri-müəyyənlik dünyası. Bir dünya ki, xüsusilə xüsusilə bu COVID-19 pandemiyə dövrünə və onun yaratdığı yeni çağırışlarla yaşanır və qeyri-müəyyənlik və suallar, mürəkkəblik bu dövrün əlamətlər, cəhətləridir. Deyə bilərik, insan bu dövrdə həmişəkindən daha çox mən kiməm? Mən haradayam? Mən burada nə edirəm? Mən nə üçünəm? Burayla bitir ya bitmir? Ümumilikdə həyatımızın fəlsəfəsi, mahiyyəti nədən ibarətdir? Bu gün insanın şündürən en ciddi suallardan biri